إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا أما بعد فأوصيكم ونفسي بتقوى الله وهي وصية الله للأولين والآخرين ولقد وصينا الذين أوتوا الكتاب من قبلكم وإياكم أن اتقوا الله أمر نفسنا سورة السلام الله عنه ورحمته وسيدنا الله تعالى həm bizə Həm də bizdən əvvəlki ümmətlərə etdiyi bir tövsiyəsidir. Ona görə Allah Teala buyurur ki, Kəlamında: Biz sizdən əvvəlki əhl-i kitabə tövsiyə etdiyimiz kimi, sizə də Allahdan qorxmağı tövsiyə edirik. Və Əmirac Əbrahimə Allahın risaləsinin şərhini davam edirəm və yeni bir fəslə keçiririk. Əmirac Rahimehullah bu külli risaledə buyurur ki, mə'nal-qudva və rouha və vaqətləri və fəzailəri. Yəni qudva və rouha sözlərinin mənası qudva, yəni səhər ibadəti və rouha isə axşam ibadəti deməkdir. Yəni səhər axşam ibadətinin mənası vaxtı və ya vaxtları və fəzilətləri. Və Peyğəmbər sallallahu alayhi və sallamın sözü ilə başlayır bu fəsl. Buyuruq ki, qauluhu sallallahu alayhi və sallam ughdu və rouhu və şey'in min al-dulca. Buyuruq Peyğəmbər sallallahu alayhi və sallam səhər və axşamı ibadətdə keçirin və gecədən və ya gecənin bir hissəsini. Dulca gecənin həm əvvəlinə, həm də sonuna deyilən bir vaxtdır. Və İdris İbrahimullah Belə görür ki, əddulca gecənin son vaxtına deyilən bir vaxt. Və başqa bir rivayətdə Peyğəmbər sallallahu əleyhi və səlləm dən gəlir ki, "İstəin bil-ğudvat və rəuhəti və şeym min əddulca." Və bilir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm səhər və axşam ibadətləri ilə, yəni kömək olun özünüzə və gecənin bir hissəsindən olan ibadətlə və ya gecənin sonundan olan bir ibadətlə özünüzü və özünüzə kömək olun. Və ibn Rəcab Rəhiməullah buyurur ki, bu 3 vaxt hansı ki, Peyğəmbər sallallahu əleyhi və səlləm zikr edib bu vaxtları, bu vaxtlar Allah Taala-ya səyr edilən vaxtlardır. Yəni Allah Taala-ya ibadət ediləcək vaxtlarda. Bu vaxtlar Allah Taala bu vaxtları Allah Taala-ya itayətdə keçirməli olan vaxtlardır. Və bu da gecənin sonu da necəki deyir İbn Rəcab. Ad-dulca deyəndə gecənin son vaxtını nəzərdə tutur və deyir ki, vahiyə axirul ley. Bu gecənin sonudur. Və avvalun nehari və axırı və günortanın əvvəli, yəni səhər və sonudur, yəni axşam vaxtıdır. Və Allah Taala bu vaxtlar haqqında Quran-ı Kərimdə bir neçə ayələrdə e, bu vaxtlara toxunur. Və onlardan bəzilərinə nəzər salsaq, hansı ki, İbrahimə Əlihissəlam Onlardan bəzilərini zikr edir və buyurur ki: "Vazkur isma rabbika bukraten və asila. Vaminəl leyli fasjud lehū və sabbihū leylən tawīlā." İnsan surəsi 25-ci 26-cı ayələrdə Allah Taala buyurur ki, səhər axşam Rəbbinin adını zikr et. Gecənin bir qismində ona səcdə et və gecə uzunu da onu təqdis edib, yəni müqəddəsləşdirib, onun şərinə təriflərdir. Və həmçinin təha sorası 130-da Allah təala buyurur ki: "Vasəbbih bihamdi rabbike qabla tulūş şəmsi və qabla ghurūbiha və min anā'il leyli fasbih və atrāfən nahāri la'allaka tardā." Günəş doğmamışdan və batmamışdan əvvəl Rəbbinə şükr edib şəhninə təriflərdir, gecənin bir vədəsində də və günorta adətlərində də Rəbbini öyüb, öyüb müqəddəsləşdirir razi olasan. Və həmçinin Qaf surəsində Allah təala buyurur ki: "Vasabbih bihamdi rabbika qabla tulu'i şemsi qabla qorubiha, alleyli, və qabla ghurubiha və min anaei'l-leyli fessbih wa atrafan-nahari". Ləlləka ə... Daha doğrusu: "Vasabbih bihamdi rabbika qabla tulu'i şemsi qabla lğruubi, fasabihu, və qabla l-ghurubi və mina l-leyli fessbihu və adbar as-sucud". Buyurur inşallah təala Qaf surəsə 39 40-cı ayələrdə gün doğmamışdan əvvəl batmamışdan əvvəl Rəbbini təqdis edib şəhninə təriflərdi. Yəni Rəbbini ucaldıb şəhninə təriflərdi. Gecənin bir vaxtı da və səcdələrdən sonra da, yəni Rəbbinin şəhninə təriflərdi. Həmçinin Allah təala eee gün ortanın bir hissəsini də ibadətdə keçirməyi öz kitabında qeyd edir. Nəzəkə Əhzab surəsində 41-42-ci ayələrdə Allah təala buyurur ki: "Yeyyəlləzîne əmənû, uzkurullâhe zikran kəthîran və səbîhû bukratan və əsîlə iymân gətirənlər, Allah təalanı çox zikr edin. Onu səhər, axşam təqdis edib şəhnə təriflər deyin." Və həmçinin Allah təala Gafir surəsinin 55-ci ayədə buyurur ki: "Və stəğfirlildən mika və səbbih bihamdirabbika." bilə əşiy və əbkar günahlarının bağışlanmasını dilə axşam səhər Rəbbinə həm sənə ilə təqdis et. Və ondan sonra 52-ci ayədə buyurur ki: "Və latətrudullezine yad'un rabbahum bilğadati veləşiyrīdūna vejhə". Buyurur ki, Rəbbinin rizasını diləyərək səhər axşam ona dua edənləri yanından qovma. Və həmçinin Məryəm surəsində Allah təala Zəkəriyyəni zikr edəndən sonra Zəkəriyyə əleyhissalam zikr edəndən sonra buyurur ki: "Fəəwha ileyhim an sabbihu bukratan və əşiyə". Sonra onlara belə işarə etdi ki, səhər axşam Allahı təqdis edib şəhninə təriflər deyim. Və həmin Allah təala Əl-Mülk surəsi 41-ci ayədə buyurur ki: "Vasabbih bil-əşiyi və lik". Səhər axşam şəhninə təriflər deyib şükür et. Və bu 3 vaxt Bunlardan ikisi gün ortasının əvvəli, yəni səhər və gün ortasının sonu olan vaxt. Yəni gün batana yaxın olan vaxt. Hansı ki, səhər və axşam ibadətləri dedik. Və bu vaxtlar özündə həm vacib bu 2 vaxt, özündə həm vacib, həm də nafilə ibadətləri cəm edir. Amma vacib ibadətlərə gəldikdə isə sübh namazı, yəni Fəcr namazı və axşam vaxtı əsər namazı. Axşam vaxtı, əsər namazı hansı ki bu iki namaz 5 namazın içində ən əfzəl namazlar sayılır. Xüsusən də əsər namazı və bu iki namazı Allah Təala ən əfzəl namazlardan buyurub. Ona görə kim bu iki namazı qoruyarsa, cənnətə daxil olar. Və Allah Taala buyurur ki, namazları qoruyun, xüsusən də orta namazı. Və alimlər ixtilaf edir. Orta namaz hansıdır? Əsr namazıdır, yoxsa süb namazıdır? Çünki bu iki namaz haqqında alimlərin ixtilafı məşhurdur. Bəziləri buyurub ki, orta namaz süb namazıdır. Bəziləri isə deyir ki, orta namaz əsr namazıdır. Və alimlərdən də eləsəyib olub ki, deyib ki, hər bir beş namazın hər biri özündən qabaqki namaza və özündən sonrakı namaza görə orta sayılır. Yəni Allah təala buyurub ki, bütün namazları qoruyun. Yəni bütün namazlar özündən qabaqki və özündən sonrakı namaza görə orta da ona görə hamısını qorumaq nədir vacibdir. Amma nafilə ibadətlər hansı ki, səhər və axşam vaxtı nafilə ibadətlər çoxdur. Bunlardan da ən önəmlilərindən səhər və axşam zikirləridir. Hansı ki, ibn Əcəb Əli ibn Əhmədullah məsələyə toxunur və buyurur ki, Amma nafilə ibadətləri Allah təalanı həm səhəb həm də əsər namazından sonra zikr etmək. Səhbtdən sonra günəş çıxana kimi, əsırdan sonra gün batana kimi Allah təalanı zikr etmək və bu haqqda da varid olan hədislər olduqca çoxdur. Və həmçinin səhər və axşam zikirləri haqqında varid olan, səhər oyandıqda və axşamladıqda Allah təalanı zikr etmək aktu olan fəzilətlərə dəlillət edən dəlillər, hədislər Oulduza çoxdur. Və bu hədislərdən birinin zikr edir ibn Əcəbrahimə (r.a.) buyurur ki, Allah Taala buyurur ki, "İbn ədkurni, Ey, Adəm zikrni sa'atan min awwal an-nahari, Adəm övladı, məni e, günortanın əvvəlində zikr et və sa'atan min axirihi və günortanın sonunda da zikr et, ağfiru laka ma bayna zalik." Bunların arasında olan bir vaxtda da, yəni məni zikr et ki, həm səhər, həm axşam buların arasında olan günahlarını bağışlayım illəl kəbər yalnız böyük günahlar istisnadır yalnız böyük günahlar istisnadır əut tətubəni və yaxud da onlardan tövbə edəcəksən yəni böyük günahlardan mütləq tövbə edilməlidir ona görə də ibn Ərəcə buyurur ki səhrəflər gün ortanın son vaqtlarını yəni axşam vaxtını gün ortanın əvvəlindən daha çox önəmsiyir dilər daha çox əzəmətləşdirirdilər bah şiddətlə əhəmiyyət verdilər həmin vaxtda. Yəni gecənin son vaxtına və ya daha doğrusu axşamın axşam çağına və gün ortasının son vaxtına daha çox önəm verdilər. Ona görə də mübarək Rəhiməullah buyurur ki, "Balaghana ennehu man khatamana ha ra bi zikrillah kutiba ha hərü kullahü zikran." Buyurur ki, bizə çatan xəbərdə bu deyilir ki, kim gün ortasını və ya gününü Allah'ı zikr etmekle ona bütün günü zikretmiş etmiş yazılar. Yani ona bütün günü ve o bütün günü zikretmiş etmiş kimi ona o yaz, əməli yazılar. Ve hepsinin bazı sələflərdən gelir ki, buyurlar e, <coughs> buyururlar ki, Bələğana enna allah Teala yenzilu məsə kulli yom ila səmə ud-duniyyə yandır bəni adam. Deyir ki, Əbülcəld deyir buna, deyir ki, bizə çatən xəbərdə gəlir ki, Allah Taala hər gün axşam səmanın, e, dünyanın səmasına nazil olar və Adəm övladının əməllərinə baxar. Və Peyğəmbər sallallahu əleyhi və səlləmlə Beyhəqqinin Şu'ab kitabında Ənəsədiyyə Allahu anhu-dan rivayet etdiyi hadisdə gəlir ki: "İnne zikre ba'de's-subh ahabb". Buyurur cəhiyyətən: "Sübhdən sonra zikr daha sevimlidir. Nədən? Min arba'i riqab". 4 qul azad etməkdən daha sevimlidir. Sübhdən sonra Allahı zikr etmək 4 qul azad etməkdən daha sevimlidir. "Va ba'de'l-asr ahabb min thamani riqab". Əsirdən sonra isə Allahı zikr etmək 8 qul azad etməkdən daha xeyirlidir. Və ibn Əcəbrahimə (Allah) buyurur ki, buna görə də fikir versək, cümə gününün axır saatı əvvəlindən daha əfzəldir. Gümən cümə gününün axır vaxtı, axır saatları əvvəl saatlarından daha əfzəldir, çünki bilirik ki, cümə gününün axır saatında duanın qəbul olan bir vaxtıdır. Duaların qəbul olan vaxtıdır. Həmçinin də Ərefə günün, Ərefə günü axşama yaxın saatlar, yəni gün batana yaxın saatlar, ərəfanın eee son saatları əvvəlindən daha əfsəldir. Çünki son saatlarında dayanıb dua etmək var. Və həmçinin də gecənin son vaxtı, gecənin son vaxtı əvvəlindən, gecənin əvvəlindən daha əfsəldir. Ona görə də bəzi sələflər buna dəlil olaraq Allah təalanın nazil olmasını dəlil gətirirlər. Necə ki, İmam Buxarla, Himoulla همسني إمام مسلم رحمه الله أبو هريرة رضي الله عنه ذن رواية ديرتشي بيغامبر صلى الله عليه وسلم بيوردتشي ينزل ربنا تبارك وتعالى كل ليلة إلى السماء الدنيا حتى لا حتى يبقى ثلث الليل الأخير يقول من يدعوني فاستجيب له من يسألني فأعطيه من يستغفرني فاغفر له بيوردتشي أبو هريرة رضي الله عنه بيغامبر صلى الله عليه وسلم بيوردتشي ربي مز وزفا Paç olan Rəbbimiz gecənin son üçdə bir, yəni axır son saatlarında, son üçdə birində dünyanın səmasına nazil olar və deyər ki, kim mənə dua edər, onun duasını qəbul edim. Kim məndən istəyər, ona verim, əta edim. Kim məndən bağışlanma diləyər, onun günahlarını bağışlayım. Və sonra Əbino Caibrəhimoulla buyurur ki, bu iki vaxt idi, hansı ki, zikr etdik və üçüncü vaxt Hansı ki o vaxt Dulca -dül adlandırır İbn Raca İbrahimə (Allah) buyurur ki bu da gecənin son vaxtıdır. Son 1/3-üdür. Gecənin son vaxtıdır və həmin vaxt Allah Taala'ya seyr etmək ən əfsel ibadətlərdən biridir. Yəni seyr etmək Allah Taala'ya hər gecənin sonunda ibadət etmək. Və burada da məqsəd gecənin sonunda qulun əməl etməsidir. Qulun əməl etməsidir. İba ə, qul gecənin sonunu ibadətdə keçirməsidir. Gecənin sonunu hansı ki istighfar vaxtıdır, həmin vaxt Allahdan bağışlanma dilə diləmə vaxtıdır. Həmin vaxtda Allahdan bağışlanma diləyər qul. Ona görə də Əl-Mülk on yeddinci ayədə Allah təala buyurur ki: "Vel-mustəğfirīna bil-əhsab". Bu vaxtı Allahdan bağışlanmaq diləyənlərdir. Əncənin Zəriyat surəsə 18-ci ayədə buyurur ki: "Hər ümmə nəstəğfirun". Səhərlər isə Allahdan bağışlanmalarını diləyərdilər. Və bu da elə bir vaxtdır dedik ki, həmin vaxtda Allah Taala dünyanın səmasına nazil olar. Və Allah Taala'dan sual edənlər, Allah Taala'dan istəyənlər, öz ehtiyaclarını diləyənlərin ehtiyacını ödəyər. Günahkarların günahlarını bağışlayar, tövbə edənlərin tövbələrini qəbul edər. Allah yarabani Əbrāhīmə (Allah) buyurur ki: "Gecənin ortası sevənlər üçündür. O sevənlər ki, öz sevdikləri rəbbləri ilə həmin vaxtda xəlvətə çəkirlər. Amma gecənin sonu isə günahkarlar üçündür ki, həmin vaxtda onlar Allahdan öz günahlarının bağışlanmasını diləyirlər. Və kim ki gecənin ortası sevənlərə şərik olmaqdan aciz olar o heç olmasa gecənin sonu günahçılarla dincə Allahdan günahlarının bağışlanmalarını diləsinlər. Və Tavus rahimehullah buyurur ki: "Mə kuntu azunnu an ahadan yana mufissah." Buyurur ki, mən heçsən netmirdim ki, kimsə gecənin sonu, yəni səhərə yaxın kimsə yata bilər. Kimsə yatır. Və İmam Tirmizinin rahimehullahın rəvayət etdiyi hədisdə gəlir ki, Buyurur şeymam Tirmizilayhimullah e, bu hədisi rəvayət edərkən Peyğəmbər sallallahu alayhi və sallam buyurdu ki mən xafəd kim qorxarsa gecənin sonunu ibadətdə keçirər. Və men adla jəbaləğal mənzil. Və kim gecənin sonunu ibadətdə keçirərsə artıq mənzilinə çatar. Və gecənin sonunu ibadətdə keçirmək İbn Əl-Əbrahimi Allah buyurur ki gecənin sonunu ibadətdə keçirməklə Bu dünya səfəri qət olunur. Yəni bu dünya səfəri ancaq gecənin sonunu ibadətdə keçirməklə qət etmək mümkündür. Və İmam Müslimin rəvayət etdiyi hədisdə də gəlir ki, "İdza səfartum fa'alaykum bid-dulja fa'inna al-ard tutwa bil-layl." Buyuruğu ki, əgər səfər etsəzsə, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, İmam Müslim rəvayət etdiyi hədisdə, əgər səfər etsəzsə, gecənin sonunda səfər edin ki, çünki gecə Yer özü bükülür, yəni məsafə qısalır. Və şərəflərdən bəziləri belə rəvayət edir ki, Əşdər adlı bir nəfər Əli ibn Əbi Talib rəziyallahu anhunun yanına daxil olur. Gecənin bir hissəsində və ya gecədən bilxeyir ağ keçmiş Əli ibn Əbi Talibin yanına daxil olur və görür ki, Əli ibn Əbi Talib rəziyallahu anhu ayaq üstə durub namaz qılar. Durub namaz qılar. Və öz özündə deyir. Səs asta səsləyir ki, Ya ayyuhal mu'minun, ey möminlərin əmri, savmubinnahar. Gündüzlər oruc tutursan, gündüzlər və yaxud da gündüzlər oruc və səhrun billeyl. Və gecələr isə oyaq qalırsan və təbun fima beynez. Və onların ikisi arasında da yorğunluq. Elə Kəlil rəziyallahu anh ona namazını bitirir, çevrilir ona tərəf və deyir ki, səfarlu al-akhiratit tawil yəhtacü ila qıt'atin bi sayr al-lail wa huwa idlaj. Görürük ki axirət səfəri uzun bir səfərdir, uzun yolu olan bir səfərdir və bu məsafəni <coughs> və bu səfəri gecə səyr etməklə qət etmək lazımdır və bu da gecəni ibadətdə keçirməkdir. Ona görə Həbib ibn Muhammed al-Farisin həyat yoldaşı onu gecə oyadır və deyir ki, "Qum ya Həbib, ey Həbib, qalx fa inna at-tariqa ba'idun." Həqiqətən yol uzaqdır, wazae'una qalil və aziqəmiz də çox azdır. Va qawafil-salihin qad saret min beyn eydina və nehnu qad baqina. Və salihlərin də karvanı artıq önümüzdədir, bizi ötüb keçib və biz isə qalmışıq. Allah təala bizi eşidib faydalanardan etsin. Allah təala bizim əməllərimizi xalis onun üçün etsin. Aqulu ma tesma'un. واستغفر الله لي ولكم ولسائر المسلمين من كل ذنب فاستغفروه انه هو الغفور الرحيم